biz səhərin açılmasın, axşam düşməsin bilmirik. Yazın gəlməsin, qışın düşməsin bilmirik. Nəyə görə? Biz yaz gələndə dəmirlərə baxırıq. Çünki yaşıllığımız yoxdur. Qış gələndə yenə dəmirlərə baxırıq. Uşaqları dəmirlərin üstündə böyüdürük. Siz deyin, biz necə yaşayaq? Yerinə verilmiş sualdır. Amma çox heyif ki, biz buna cavab verə bilmərik. Əslində, bu sualın ünvanı heç biz deyilik. Dabıncı rayonu Romanı qəsəbəsində yerləşən 31 saylı yataqxananın sakinləri 23 ildir ki, bu suala cavab almağa çalışırlar. Müxtəlif rayonlardan qaçqın düşmüş 55 ailənin yaşadığı bu bina qəzalı vəziyyətdədir. Yaşayış üçün tam yararsızdır. Binanın nə qazı, nə kanalizasiyası, nə də ki suyu var. Dəfələrlə aidiyyatı qurumlar binaya baxış keçirsə də heç bir nəticə yoxdur. Dedikləri söz isə bu olur. Bina qəzalıdır. Dərhal köçməlisiniz. Amma unutduqları bir şey var. Axı bu insanların köçməyə yeri yoxdur. Bu binanın altında biz necə yaşayaq? Yaşamaq mümkün deyil. Xahiş edirik. Bizə əlaqədar köməkliyi eləsinlər. Biz də insan kimi yaşayaq. Bizim, mən 60-ı keçmişəm. Bura gələndə mənim 38 yaşım vardı. Bəli. Keçmişəm, mən 60-ı keçmişəm. Mən indiyə qədər burada yaşadığımı mən ömrümdən saymıram. Çünki mən onu yaşamamışam. Türmə şəraitində, bəlkə türmədə yaxşıdır hələ. Türmədə çıxırlar, o zaddan baxırlar. Biz türmə kimi, bax o da çıxdığımız binanın qabağıdır. Heç gəlib maraqlanıblarmı ki, siz bu bəlkə? Gəliblər, çox maraqlanıblar, yazırlar, pozurlar, çəkirlər. Gəlib deyirlər ki, əlimizdən heç nə gəlmir. Şikayətə baxan yoxdur. Gəlin, burada qadına yığır, avtobusa gedirlər. Hələ orada təhqir də eləyirlər, qapıdan da qovurlar. Bəli, bəli, çoxlar. Şikayət elədiyiniz yerə. Şikayət elədiyiniz yerə. Gedin, başınızı sağlaşa. Valla, belə yaxşıdır. Hələ ki, belə pis vəziyyətdə olanlar var. Nədir bu? Olmaz. Əgər bu düzdür. İndiyə qədər çəkilənlərin heç bir nəticəsini görməmişik. İndi ki, bu belə vitse-prezidenti seçilib, yaxşı iclaslar keçirilir. Orada həmin söhbətləri danışanda həqiqətən ki, dedi ki, qaçqınların şəraitin belə yaxşılaşacaq. Ümidimiz bəlkə də 100% artıb. İndiyə qədər ümumiyyətlə mən deyirdim ki, yox, mümkün deyil. Yazırlar, pozurlar. Çünki boya sözlərdir, bunu danışırdıq. Amma indi inamımız 1-5 artıb ki, bəlkə də bizim həyat tərzimiz dəyişəcək. Bu bina həm də qəzalı vəziyyətdir. Çox gələn müddətdə fövqəladə gəlib deyib, burada yaşamaq olmaz. Kimsə qalır. Bəli, verib. Mən həm oturacaqlı vəziyyətini çəkib göstərir. Çox, çox, dedikcən. 18 nəfər, bax, göstərirlər, hamı da göstərib altda. 18 nəfər bir dənə əvvəllər burada demək olub, nə bilim, idman zalı nəyi? Orada yerləşib. Hansı zəmanədə yaşayırıq? Bunu təsdiqləyiblər də, fövqəladə təsdiqlədi. Bu ev yanında, bu belə tərəf uçanda təsdiqlədi ki, bu yararsızdır. Ayamanda hələ dedi, sabah köçün. Hara köçün? Başçımızdan ki, biz bu yaşa qədər gəlib çıxmışıq. Heç olmasa ya torpağımızı versinlər, alıb versinlər, ya da bizi heç olmasa bir yararlı bir yerdən biz evinə təmin eləsinlər. Biz də insan kimi yaşamaq... Görək ki, biz də yaşayırıq. Çəkilişi çəkirsiniz, siz görürsünüz ki, nə zülmünlə yaşanırız. Hər küçdə bir yemək bişirməkdən ötürüb, bir fənarqı ilə bir adam durub orada, bir istəkən çay qaynadıb, qonaq da gəlmir bura. Qonaq gəlmir ki, insan gələndə heç olmazsa otura bir istəkən çay içəb. Belə bir yerdə çay içə bilərmi? Burada yeməyimizdir, pişirilir. Burada da kanalizasiyamızdır. Görün, kanalizasiyamız bizim vannadır. Hamamımız vannadır. Ondan sonra suyumuz baçoklarla dərələrdən daşıyıb gətirib tökürük, bax. Bizim su krantımız ivanlikdir. Görün, nədə yuyuruq biz. Nə olar, bizə də o verilən evlərin kuxnalarından biz də istəyirik. Xahiş edirik prezidentimizdən. 23 ildir biz kətdə gördüyümüz kuxnalarımızı istəyirik. Biz də o həmin kuxnada o qaz yanırdı. Biz kətdə kuxnamız var idi, amma burada gəlmişik, qaşqın düşmüşük. Kətdə qazımız vardı. Bəli. Qazımız da vardı, suyumuz da var idi, bizim kuxnamız da var idi, hamamımız da var idi. İndi cavan gəlin gedir gecə saat 4-də, 3-də ayaq yollarımız ha tərəfdə, görün, baxın, çəkin. Belə vəziyyət olmaz, çox acınacaqlı vəziyyətdə yaşayırıq.